Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Xəzər dənizinin təbii sərvətlərindən səmərəli istifadə Xəzəryanı ölkələr üçün mühüm vəzifədir. Məlumatına görə bunu Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Umayra Tağıyeva bugün keçirilən Xəzər dənizinin akvatoriyasında ekoloji hüquq pozmalar, dəniz mühitinin qorunması üçün prokurorluq orqanlarının strategiyaları ən mövzusunda keçirilən 5 tərəfli görüşündə deyib. O bildirib ki, Azərbaycan Xəzər dənizinin çirklənməsini minimuma endirmək üçün tədbirlər görür. Xəzər dənizi ilə bağlı problem 5 ölkəni birləşdirir. Bu ölkələr çirklənmənin qarşısını almaq və Xəzərin ehtiyatlarından zərərsiz istifadə etmək üçün ümumi məsuliyyət daşıyır.